Səbahət rayon Bayıl qəsəbəsində yaşayan Fınıq Təmusayev rayon polis idarəsinin 8-ci polis bölməsinə müraciət edərək yaşadığı evdən içərisində 1800 ABŞ dolları olan seyfin naməlum şəraitdə oğurlandığını bildirib. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, Səbahət rayon polis idarəsi cinayət axtarış şöbəsi və 8-ci polis bölməsi əməkdaşları tərəfindən həyata keçirilən təxirəsalınmaz əməliyyat nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Bakı şəhər sakinləri əvvəllər məhkum olmuş Kənan Nəcəfov, Ceyhun Cəbiyev və Səbinə Atakişiyeva saxlanılıblar. Araşdırma zamanı müəyyən edilib ki, dəstə üzvü olan Səbinə Atakişiyeva zərər çəkmiş şəxslə qonşudur. O, həmin mənzilin açarlarını ələ keçirəndən sonra digər dəstə üzvləri ilə birlikdə oğurluq edib. Əvvəlcə mənzilin qapısını açan Səbinə Atakişiyeva evdə olan iti səs-küy salmaması üçün hamam otağına salıb. Daha sonra digərləri mənzili axtarmağa başlayıblar. Dəstə üzvləri seyfi ələ keçirəndən sonra Səbinə Atakişiyevanın evində açaraq pulları aralarında bölüblər. Ceyhun Cəbiyev isə sındırılan seyfi Hükməli qəsəbəsinə apararaq izi itirmək məqsədi ilə orada qazaraq basdırıb. Qeyd edək ki, həmin seyf polislər tərəfindən basdırıldığı yerdən çıxarılaraq maddi sübut kimi götürülüb. Araşdırma zamanı müəyyən edilib ki, dəstə üzvü olan Kənan Nəcəfov əvvəllər də cinayət törətdiyinə görə məhkəmənin qanuni qüvvəyə minmiş hökmü ilə şərti məhkum edilib və o, hazırda probasiya nəzarətində cəzasını çəkir. Ayağında probasiya xidmətinin bilərziyini daşıyan Kənan Nəcəfov buna baxmayaraq yenidən oğurluq edib. Faktla bağlı rayon polis idarəsinin istintaq şöbəsində cinayətçi başlanılır. Əməliyyat istintaq tədbirləri davam etdirilir. Xəbər verdiyimiz kimi, Bakı sakini Fınıq Təmusayevin yaşadığı evdən içərisində 1800 ABŞ dolları olan seyf naməlum şəraitdə oğurlanıb. Oxuaz xəbər verir ki, Səbail rayon polis idarəsi və 8-ci polis bölməsi əməkdaşları tərəfindən qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Bakı şəhər sakinləri, əvvəllər məhkum olmuş Kənan Nəcəfov, Ceyhun Cəbiyev və Səbinə Atakişiyeva saxlanılıblar. Müəyyən edilib ki, dəstə üzvü olan Səbinə Atakişiyeva zərər çəkmiş şəxslə qonşudur. O, həmin mənzilin açarlarını ələ keçirdikdən sonra digər dəstə üzvləri ilə birgə oğurluq edib. Əvvəlcə mənzilin qapısını açan Səbinə Atakişiyeva evdə olan iti səs-küy salmaması üçün hamam otağına salıb. Daha sonra digərləri mənzili axtarmağa başlayıblar. Dəstə üzvləri seyfi ələ keçirdikdən sonra Səbinə Atakişiyevanın evində açaraq pulları bölüblər. Ceyhun Cəbiyev isə sındırılan seyfi Hükməli qəsəbəsinə apararaq izi itirmək məqsədi ilə orada qazaraq basdırıb.